Salam hörmətli AX qrupun dəyərli izləyiciləri, bugün sizlərə Balakən rayonunun, belə deyim, asan xidmətin arxasında yerləşən yarım tikili evimizi təqdim edəcək. Evimiz gördüyünüz bu evdir, tam yəni yarım tikilidir, birinci mərtəbəsi tikilmişdir, ikinci mərtəbəsinin tikintisinə və daxilinin təmirinə ehtiyac vardır. 5 sotdan ibarətdir, yəni ümumi həyət yanı sahəsi 5 sotdan ibarətdir, kubçalıdır. Bütün sənədlər də əldədir. Qeydiyyat notarial qaydada asan xidmətdə aparılacaqdır. Heç bir çətinlik çəkmədən gün ərzində əmlakınızı alaraq adınıza keçirə bilərsiniz. Keçək ümumi daxili ilə sizləri tanış edin. Buyurun, baxaq. Deməli dostlar, gördüyünüz kimi, yəni yan tərəfləri hasara alınmışdır. Gördüyünüz kimi, torpaq sahəmizin yan tərəfi kubik daşdan hasara alınmışdır. Evimiz də möhkəm bir şəkildə İnşası aparılmışdır. Çox möhkəm bir şəkildə inşa olunmuş evdir. Buyurun, ümumi daxili ilə sizləri tanış edin. Deməli dostlar, yonma kubik daşdan istifadə olunaraq inşası aparılmışdır. Baxa bilərsiniz, yonma kubik daşla inşa olunmuşdur. Birinci mərtəbə tam şəkildə inşa olunmuşdur. İkinci mərtəbə və əlavə olaraq üst tərəfinin ümumi tikintisinə ehtiyac vardır. Deməli dostlar, çox sərfəli bir qiymətə təklif olunur. Təcili olaraq satışa çıxarılmışdır. Gördüyünüz 5 sot torpaq sahəsi və daxilində 2 mərtəbəyə nəzərdə tutulmuş yarım tikili bu əmlakla, bu evlə birlikdə cəmi 25 min manata təklif olunur. Deməli, ümumi sənədləşdirmə daxil 25 min manat ödəniş edərək bu gözəl yonma kubik daşdan inşa olunmuş yarım tikilini əldə edə bilərsiniz. Deməli, indi ümumi daxili ilə sizləri tanış edin. Kifayət qədər, yəni birinci mərtəbə 2-3 kubik hündürlükdə nəzərdə, kürsüyə nəzərdə tutulmuşdur. Yəni 5 kubikə qədər ümumi birinci mərtəbənin tikintisi kürsüyə nəzərdə tutulmuşdur. Gördüyünüz kimi kəmərlərdən istifadə olunmuşdur. Keçək ümumi daxilinə baxa bilərsiniz. Beton rigerlərdən istifadə olunmuşdur. Hər bir tərəfində, yəni birinci mərtəbənin kəsişməsi beton rigerlərdən istifadə olunaraq inşa olunmuşdur. Belə deyim, bünövrəsi çox möhkəm bir şəkildə bünövrəsi qazılmışdır. Təxmini olaraq 70-80 santima qədər, yəni bünövrəsi betondan istifadə olunaraq, yəni armaturlardan istifadə olunaraq bünövrəsi tökülmüşdür. Deməli, gördüyünüz kimi, yəni bu gördüyünüz birinci mərtəbədir dostlar. Birinci mərtəbədə həm mətbəx üçün nəzərdə tutulmuş yer vardır. Bu gördüyünüz mətbəxdir. Gördüyünüz mətbəx kimi nəzərdə tutulmuş bir yerdir. Yəni gördüyünüz kubik qalıqları da daxilində qalacaqdır. Yəni əlavə inşasını aparılması üçün kubik daşlardan istifadə etmək üçün, yəni gördüyünüz bütün daxilindəki materiallar, baxaq, bütün materiallar daxilində qalacaqdır sahibi tərəfindən. Qarşı tərəfində əlavə müəyyən qədər kubik daş vardır. Yəni iç tərəfinin inşasına aparılması üçün əlavə kubik daşlar vardır. Qaz xətləri gördüyünüz kimi tam torpaq sahəmizin yan tərəflərindəndir. Yəni bu barədə əlavə çətinliyiniz olmayacaqdır. Deməli, gördüyünüz kimi ayaq yolu sanitəri üçün nəzərdə tutulmuş bir hissəsi də vardır. Bu hissədə, yəni hər biri ayrı-ayrılıqda yerləşdirilmişdir. Gördüyünüz kimi, buyurun daxilini ümumi çəkək. Deməli, sanuzel üçün nəzərdə tutulmuş bir yerdir və ayaq yolu üçün nəzərdə tutulmuşdur. İşıqlıdır, ümumi hər birində əlavə fortuşkalar vardır. Üst tərəfdə baxa bilərsiniz. Yəni bu hissə, dostlar, ikinci mərtəbənin monolitinin tökülməsi üçün nəzərdə tutulmuşdur. Belə deyək, yəni hər iki mərtəbədə ayaq yolu, sanuzeli nəzərdə tutulmuşdur sahibi tərəfindən. Yəni gözəl bir proyektlə inşası aparılmışdır və müəyyən pul çatışmamazlığından sahibi tərəfindən satılmasına qərar verilmişdir bu gözəl yerin. Siz də 25 min ödəniş edərək daxilində müəyyən bu gördüyünüz materiala qalmaq şərti ilə ala bilərsiniz. Möhtəşəm bir evin inşasını apararaq gözəl bir evə sahib ola bilərsiniz. Çox sağ olun. Hər birinizin diqqətinizə görə minnətdarıq. Bizim YouTube kanalımıza abunə olmağı unutmayın. Videolarımızı, çəkdiyimiz videoları paylaşın. Paylaşın ki, əmlak axtaran dostlarınız axtardıqları əmlakları AX qrup şirkətində tapsınlar. Minnətdaram. Sağ olun.